الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، bugün sira dərslərimizdən 14-cü dərsi götürəcəyik inşallah və müəllif 71-ci beytdə belə demişdi: "Və ba'dahu istisqa'uhu və zu qarad və sudd an umratihi lamma qasad." Və burada istisqasından danışdıq və istisqa barədə də bir şey demək istəyirəm ki, orada tərcümə eləyəndə mən istisqa etdi, istisqa duası etdi, istisqa namazı qıldı. Hər üç ifadədən istifadə eləmişdim. Ancaq görünən odur ki, ehtiyatlı odur ki, namaz, istisqa namazı qıldı burada deyilməsin. Çünki açıq aydın, yəni dəlalət yoxdur ona. Yəni sırf, yəni çünki istisqanı dua kimi də yağış istəmək olar, əlləri qaldırıb namaz qılıb duada etmək olar. Və burada sırf namazın qeyd olunmaması, mən elə düşünürəm ki, daha ehtiyatlı o olar ki, namaz sözünü burada deyilməsin. İstisqa etdi, istisqa duası etdi və ondan sonra və zuqarad, zuqarad sözündə dayanmışdıq və Şeyx Abdurrazzaq, Allah onu qorusun, şərhə başlayaraq deyir: "Və zuqarad, ey qazvatu ziqarad." Yəni, zuqarad yürüşü və kənət bə'də qazvati bəni lihyən biləyəlin və bu, bənu lihyən yürüşündən bir neçə gecə sonra baş vermişdi. Qaləl həfud ibn-i kəthirin fi kitabihil fusul thumma əğara bə'də qudumihil mədinətə biləyəlin Uyeynət ibn-i hısnin fi bəni abdilləh ibn-i qatafən alə liqahin nəbiyyi aleyhi salatu və səlam. Əlləti bil qabə deyir ki, sonra Mədinəyə gəldiyindən sonra, bir neçə gecə sonra, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə qayıtdıqdan bir neçə gecə sonra Uyeynə ibn-i Hısn adlı bir insan, demək, Peyğəmbər sallallahu əleyhi və səlləmin Bənu Abdullah ibn-i Qatafəndə olan dəvələrinə hücum eləyir. Yəni, müsəlmanların Peyğəmbər s.ə.v. dəvələrinə hücum eləyir. Liqah, yəni, demək, bol südü olan dəvələrdir. Və onlar meşədə idilər. Və bu insan onlara, demək, hücum eləyir. Fəstəqəhə və qatələ raiyəhə. Və onları, yəni, aparır, öz qabağına salıb aparır və onların çobanını öldürür. Və huva raculun min ğifər və bu insan, bu kişi ğifər qəbiləsindən olur. Və axadu mraətəhu fəkənə, demək bu çoban ğifər qəbiləsindən olur və ona hücum eləyən kəslər onu öldürür və onun arvadını da aparırlar. Fəkənə əvvələ mən nəzərə bihim Sələmətü ibn-i Amrin İbn-i Əqva Əl-Əsləmi radiyallahu anhu və ilk onların demək yəni ilk bundan xəbər tutub onların dalıca düşən belə deyək Sələmə İbn-i Amr İbn-i Əqva Əl-Əsləmi adlı sahabi olur. Thumman bə'əthə fi taləbihim məşiyə və o ayağı ilə yəni heç bir heyvana minmədən ayağı ilə onların dalıca düşür. Və kənə lə yüsbəq və o, onu ötmək mümkün olmur. Yəni, bu səhabi çox bərk qaçır. Onu ötmək, deyir ki, heç kim onu ötmürdü. Fəcə alə yarmihim bin nəbli və yəqul xudhə ənə bnül əqvə vəl yəvmə yəvmur rudda yəni li əm. Və demək, həmən bu səhabi dallarıca qaçır. Təsəvvür edin ki, bu insanların, yəni, hansı ki, miniklə olurlar, onların dalıca ayağla qaçır və onlara oxlar atır. Və belə nəşid də söyləyir bu zaman, şeir də söyləyir ki, alın,
yəni alın gəldi, mən Əqvanın oğluyam, bu gün alçaqların günüdür. Yəni, özünü, yəni, belə bir şeir oxuyur ki, yəni, alın, mən sizi oxlarla vururam, mən sizə çatıb sizdən, demək, dəvələri geri alacağım. Və sonra da deyir ki, وَاسْتَرْجَعَ عَامَّتَ مَا كَانَ فِي اَيْدِيهِمْ Və bu səhabi, Sələmə, Allah ona razı olsun, onların əlində olan, yəni oğurladıqları dəvələrin çoxunu qaytarır. Yəni tək başına heç bir miniyi olmadan, yalnız oxla nəyinir? Dəvələrin çoxunu qaytarır. وَلَمَّا وَقَعَ الصَّرِيخُ فِي الْمَد۪ينَةِ خَرَجَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهِ عَلَيْهِ وَسَلَّمَ فِي جَمَاعَةٍ مِنَ الْفُرْسَانِ فَلَحِقُوا سَلَمَةَ بْنَ الْأَكْوَعِ وَاسْتَرْجَعُ الْلِقَاحِ Və artıq Mədinəyə çağırı çatanda Peyğəmbər sallallahu aleyhi və səlləm bir neçə atlı ilə yola çıxırlar və Sələmə ibnül Əqva çatırlar və demək dəvələri geri qaytarırlar. Və bələğən nəbiyyü sallallahu aleyhi və səlləmə mə'ən yuqalu ləhu zü qarad fənəxərə ləqxətən min məstərcə və qamə hünəkə yəvmən və leylətən thümmə rəcə iləl Mədinə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yəni bu yürüşdə bir suya gəlib çıxır, ona zülqarat deyirlər və bu suyun adından da başa düşdüyünüz kimi də demək yürüşün adı adlandırılıb və orada qaytardığı dəvələrdən birini kəsir və orada bir gün və bir gecə qalır, sonra isə Mədinəyə qayıdır. Bu oldu zülqarat yürüşü, bildiyiniz kimi hicrətin 6-cı ilində və burada görürsünüz ki, bu demək səhabi Sələmə ibnül Əqva və onun xüsusiyyətindən də bildiniz ki, çox bərk qaçırdı və ona çatmaq mümkün olmurdu və tək başına bu qəhrəmanlığı göstərmişdi. Ondan sonra keçirik beytin ikinci hissəsinə. وَصُدَّ النَّبِيُّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ عَنْ عُمْرَتِهِ لَمَّا قَصَدْ مَكَّةَ مُعْتَمِرًا Peyğəmbər sallallahu aleyhi və səlləm bu ildə Məkkəyə ümrə üçün çıxdığında ona bu qadağan olunur. Yəni, imkan vermirlər ki, Məkkəyə girsin, ümrə eləsin. وَكَانَ ذَلِكَ فِي السَّنَةِ السَّادِسَةِ مِنَ الْهِجْرَةِ فِي غَزْوَةِ الْحُدَيْبِيَ Və bu, hicrətin 6-cı ilində Hüdeybiyə yürüşündə baş verir. Həythu xaracə aleyhissalatu vəssəlamu fi əlfin və neyifin min ashabihi radiyallahu anhum və ləm yetəyəssər ləhumul umratu fi tilkəs səfra və deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demək, min neçə səhabisi ilə Allah onlardan razı olsun yola çıxırlar, lakin onlara bu səfərdə ümrə eləmək, yəni onlarda alınmır. Nail ola bilmirlər buna. وَتَصَالَحُوا مَعَ قُرَيْشٍ عَلَى شُرُود Və onlar Qureyşlə bəzi şərtlər üzərində əhd bağlayırlar, sülh bağlayırlar. وَيَكُونُ الْاِعْتِمَارُ مِنَ الْعَامِ الْقَابِلِ Yəni, bu şərtlərdən də biri o olur ki, müsəlmanlar bu il qayıdırlar və gələn il artıq gəlib ümrə eləyəcəklər. وَلَمْ يَعْتَمِرْ صَلَوَاتُ اللَّهِ وَسَلَامُهُ عَلَيْهِ فِي تِلْكَ الْغَزْوَةِ Və bu yürüşdə Peyğəmbər sallallahu aleyhi və səlləm ümrə etmir. وَكَانَتْ هَذِهِ الْهُدْنَةُ الَّتِي بَيْنَهُ وَبَيْنَ الْمُشْرِكِينَ تُعَدُّ مِنَ الْفُتُوحِ الْعَظِيمَةِ كَمَا قَالَ ذَلِكَ ابْنُ مَسْعُودٍ رَضِيَ اللَّهُ عَنْهُ وَغَيْرُهُ Peyğəmbər sallallahu aleyhi və səlləmlə müşriklərin arasında bağlanan bu sülh böyük əzəmətli fəthlərdən sayılır. Necə ki, bunu İbn Məsud və başqaları demişdilər. Əslində bu mövzular, məsələn, bu indi keçdiyimiz Hudeybiyə sülhü ayrı bir dərsin mövzusudur. Uzun-uzun o barədə danışmaq olar, oradakı hikmətlər barədə, oradakı faydalar barədə. Lakin yenə də deyirəm ki, bizim kitab müxtəsər olduğuna görə çox da qırağa çıxmaq olmur. Lakin Hüdeybiyə sülhü bilirsiniz ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem səhabələri ilə Məkkəyə tərəf çıxır ki, ümrə eləsinlər və müşriklər buna imkan vermirlər və hər iki tərəf sülh bağlayırlar və sülhün əslində şərtləri zahirən müsəlmanlar üçün çox ağır olur və onlardan da birincisi odur ki, qayıtmalıdırlar, Məkkəyə girə bilməzlər, gələn il gəlib ümrə eləyəcəklər
və başqa şərtləri də var idi. Hətta müsəlmanlar bundan ruhdan düşmüşdülər, bunu heç cür qəbul eləyə bilmirdi bəziləri və yalnız Peyğəmbər sallallahu aleyhi və səlləm öz zövcəsi Ummu Sələmənin, Allah ona razı olsun, məsləhəti ilə çıxıb birinci heyvanını kəsib başını qırxdıqdan sonra müsəlmanlar onun ardıcı hamı bu əməli eləyirlər və geri dönürlər, Mədnəyə geri dönürlər və Allah Taala Fəth surəsini nazil eləyir və Fəth surəsi, ona görə də burada İbn Məsudun sözünü gətirir, İbn Məsud deyir ki, Allah ona razı olsun, deyir ki, siz hələ hesab edirsiniz ki, Fəth deyiləndə Məkkənin fəth nəzərdə tutulur. Yox, bu Hüdeybiyədir. Yəni, Hüdeybiyə sülhü zahirən şərtləri müsəlmanların nə qədər də əleyhinə olsa da, ancaq səbəb olur ki, növbəti ildə müsəlmanlar asanlıqla Məkkəni fəth eləyirlər. Və sonra növbəti beytə keçirik, 72-ci beytə. Və bey'atü rizvani əvvəl və bənə fiyhə bir reyhənətə hədə bu yinə. Yəni, 6-cı ilin hadisələrindən danışır və deyir ki, Ridvan beyyəti bundan öncə olur, yəni Hüdeybiyədən öncə olur və Peyğəmbər sallallahu aleyhi və səlləm bu ildə Reyhənə ilə evlənir. Bu, belə deyilmişdir, belə bəyan olunmuşdur. Və bey'ətü Ridvani əvvəl qablə sulhil Hüdeybiyə ləənnə nəbiyyə aleyhi salatu və səlam ləmmə bə'əthə Üthmənə ilə Məkkətə للتفاوض مع المشركين في أمر عمرته ونقل إلى المسلمين أن عثمان رضي الله عنه قتل فبايع النبي عليه الصلاة والسلام الصحابة الكرام على القتال. deyir ki, müəllifin deməyi ki, Ridvan beyəti bundan əvvəl, yəni Hüdeybiyə sülhündən əvvəl baş verib. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Osmanı Məkkəyə göndərir ki, müşriklərlə razılığa gəlsin, onlarla söhbət eləsin, məsləhət eləsin Peyğəmbər sallallahu aleyhi ve sellemin və müsəlmanların ümrə eləməsi barədə. Yəni, Osmanı ora göndərir ki, onlara bildirsin ki, biz döyüşmək üçün gəlməmişik, hərb üçün gəlməmişik, yalnız ümrə üçün gəlmişik. Sonra deyir ki, və müsəlmanlara, yəni Osmanı göndərdikdə ora elə bir xəbər gəlir ki, güya müşriklər Osmanı öldürüblər və bunu eşitdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm öz səhabələrini, onunla bərabər olanları vuruşmaq üzərində, yəni vuruşmağa görə nə edir? Onlardan beyət alır. Və tüsəmmə tilkəl beyətü beyətə rizvan və bu beyət rizvan beyəti, yəni rizvan sözünün mənası razılıqdır. Ridvan beyəti adlanır və fihə nəzələ qavlullahi tealə ləqəd radiyallahu anil mümininə iz yubayiunəkə təhtə şəcərəti fəalimə mə fi qulubihim fəənzələ səkinətə aleyhim və əsəbəhum fəthən qaribə. Əl-Fəth surəsi 18-ci ayəni Allah Ta'ala bu beyət barədə nazil eləyir ki, artıq Allah möminlərdən razı qaldı o zaman ki, onlar ağacın altında beyət etdilər və Allah onların qəlblərindəkini bildi və onların üzərinə səkinət nazil etdi və onları yaxın bir fəth ilə mükafatlandırdı. Və fikir verirsiniz, Allah onlardan razı oldu və bu razılığa görə də bu beyət, Ridvan beyəti, yəni razılıq beyəti adlandırılmışdır və bu da ona dəlildir ki, orada iştirak edən səhabələr, mindən çox səhabə, hamısı Allahın təriflədiyi, Allahın razı qaldığı kəsləri idi. Və bənə fihə eyhədihi sənə bireyhənətə binti Zeyd radiyallahu anhə ləti səbəqə zikruhə və zikru təhqiq ibnil qeyyim rəhməhullah ənəhə min imaih və ləm təkun zəvcətən ləh salavatullahi və sələmə aleyh. Bu ildə Peyğəmbər sallallahu aleyhi və səlləm Reyhənə bintu Zeyd ilə evlənir, hansı ki, bu barədə keçən dəfəki dərsdə keçmişdik və keçmişdik ki, İbn Qeyyimin təhqiqi odur ki, onun seçdiyi, düzgün gördüyü rəy odur ki, Reyhənə Peyğəmbər sallallahu aleyhi və sələmin zövcəsi yox, onun cariyəsi idi. Hədə bu yinə eyfil əxbər illəti varadət fi hədəl bəb. Bu babda, bu mövzuda olan xəbərlər, əsərlər bunu belə açıqlamışdır.
Növbəti beyt 73-cü. Və furidə al-həccu bi xulfin fəsma'ah və kana fəthu xeybərin fissabi'ah. Deyir ki, həcc fərz olunmuşdur xilafla. Bunu eşit. Və Xeybərin fəthi isə 7-cidə, yəni 7-ci ildə baş vermişdir. Və furidə al-həccu fissənətis-sədisəti bi xulfin ey və fi zəlikə xilaf. Həcc hicrətin 6-cı ilində fərz olunmuşdur və bunda İxtilaf var. Qal el-Hafiz ibn Kəsir fil-Fusul və kana fardul həcc fi's-sənətis-sədisəti fi qavli bəzil-ulemə və fi't-təsi'ati fi qavli axərin minhum və qīla sənətə-əşrin və huwa qarib və ağrabu minhumə hakahu imamul-Haramayn fi'n-nihayə vəcəhən li bəzil-əshabi ən fardul-həcc kana qabla'l-hicrə. Və İbn Kəsir rahimehullah Əl-Fusul kitabında bu barədə belə deyir. Deyir ki, həccin fərz olunması 6-cı ildə. Bəzi alimlərin dediyinə görə hicrətin 6-cı ilində baş vermişdir. Başqa alimlərin dediyinə görə isə hicrətin 9-cu ilində baş vermişdir. Və həmçinin 10-cu ildə deyilib və bu da deyir ki, qəribədir, qəribə rəyidir. Və bundan da qəribə odur ki, İmamul-Haramayn deyəndə Cüveyninin nəzərdə tuturlar. Nihayə kitabında bəzi şafilərdən rəvayət eləmişdi ki, həccin demək, fərz olunması hicrətdən öncə olub. Yəni, bunlara İbn Kəsir deyir ki, bunlar qəribə rəylərdir və belə görünür ki, o da hicrətin 6-cı ilini daha düzgün görür. Və kənə fəthü xeybərin fissəbiə ey fissənətis-səbiə min hicrətin-nəbiyyi sallallahu aleyhi və səlləmə və hədə qavlu cümhuri əhlil-ilm. Xeybərin fəthi 7-ci ildə baş verib. Hicrətin 7-ci ilində və bu cümhur elmi əhlinin çoxluğunun, yəni, rəyidir. Və bir də qısa olaraq deyim ki, yəni, biz əsasən keçdiyimiz tarixlərdə müəllifin və şərhçinin yəni tərcih elədiyi, səhih gördüyü rəyləri biz belə deyək, tərcih eləyirik və bunlar adətən cümhurun, alimlərin çoxunun dediyi rəylərlə üst-üstə düşür. Bəzən ola bilər orada nəsə bir fərq olsa, onu da şərhçimiz, şeyximiz Şeyx Abdurrazzaq bunu bizə bəyan eləyir. Və ona görə də əgər bir məsələdə bir çox rəy varsa, qəribə-qəribə rəylər varsa, onlara yəni qaçmaq lazım deyil. Alimlərin çoxluğunu və ya əsasən də təbii ki, dəlil varsa, birinci növbədə dəlil bu barədə səhih hədis varsa, o götürülür. Və ya ondan sonra alimlərin, mötəbər alimlərin, mühəqqiq təhqiq edən alimlərin rəyi. Və sonra da şeyx deyir ki, Qal ibnül Qeyyim rəhməhullah fi kitabihi zəd, Qalə Musə ibn Uqbə və ləmmə qadimə Rasulullahi sallallahu aleyhi və səlləmə al-Mədinətə minəl Hüdeybiyyə məkətə bihə 20 leylətən əv qaribən minhə. İbn Qeyyim Zəd kitabında Zədül-Məəddə deyir ki, Musə ibn Uqbə belə demişdi, Peyğəmbər sallallahu aleyhi və səlləm Hüdeybiyyədən Mədinəyə qayıtdıqda orada 20 gecə və ya ona yaxın müddət qalır. Sümmə xaraca qaziyən ilə Xeybər. Sonra isə Xeybərə yürüş eləyir. Və kənə Allahu əzzə və cəl və ədəhu iyyəhə və huva bil Hüdeybiyyə. Və deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm hələ Hüdeybiyyədə olanda Allah-ta Allah Xeybərin fəthi barədə ona vəd verir. Və burada İbn Qeyyim Allah-ta Allahın demək, Əl-Fəth 20-ci ayəsinə işarət eləyir. Allah Taala buyurub: "Va'adakumullahu maganim kəsiratan ta'xuzunaha." Al-aya. Allah sizə götürəcəyiniz çoxlu qənimətlər vəd eləyib. Və burada Xeybərə aid idi bu. Çünki Hüdeybiyyə sülhündən sonra onlar qayıdırdılar Mədinəyə və bir də gələn il qəza ümrəsi üçün Məkkəyə gedəcəkdilər. Və burada, yəni, döyüş yox idi ki, qənimət də olsun. Lakin gəlir qaydandan sonra Mədinəyə 20 gecə və ya ona yaxın bir müddət qaldıqdan sonra Xeybərə çıxırlar və orada çoxsaylı qənimətlər əldə edirlər.
وقال مالك كان فتح خيبر في السنة السادسة والجمهور على أنه في السابعة. أدير كي إمام مالك خيبرين فتحنين 6 ilde olduğunu deyir. Cumhur isə çox güman burada cumhur deyəndə o biri 3 məzhəb alimlərini, imamlarını deyir. Onlar demək hicrətin 7-ci ildə olduğunu söyləmişlər və Xeybər döyüşünün səbəbi də odur ki, bilirsiniz ki, Xeybərdə yaşayan yəhudilər idi, onların şəhəri idi və onlar demək Mədinədəki yəhudilərə, Bənu Qureyza qəbiləsinə Peyğəmbərə qarşı sallallahu əleyhi və səlləm qaldırırdılar, onları həvəsləndirirdilər və bilirsiniz ki, Mədinədəki yəhudilərin Peyğəmbər sallallahu əleyhi və səlləmlə aralarında əhd var idi və Xeybərdəki yəhudilər onları təşviq edirdilər ki, bu əhdi pozsunlar, Peyğəmbərimizə sallallahu əleyhi və səlləm xəyanət eləsinlər. Həmçinin də Mədinədəki münafiqlərlə əlaqələr qururdular və demək Peyğəmbərə və müsəlmanlara qarşı hiylə qururdular, onlarla döyüşməyi planlaşdırırdılar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buna görə onlara yürüş etdi və onlara qalib gəldi. Sonra növbəti beytdə də deyir ki, 74-cü beytdə və hazru ləhmil humuril əhliyyə fihə və mut'atin nisər radiyyə. Deyir ki, həmçinin bu ildə əhəlləşdirilmiş də yox. Yəni evdə olan, yəni çöldə vəhşi yox, bizim bildiyimiz, hamımızın bildiyi uzunqulaqların əti qadağan olunmuşdu və həmçinin qadınların mutəsi, yəni mutə nikahı bizim dildə desə siğə, alçaq, yəni pis bir şey olan siğə bu ildə o da qadağan olunmuşdur. Və hazru ey əklu ləhmil humuril əhliyyə. Ey əkli ləhmil humuril əhliyyə kənə fiyhə ey fissənəti səbiəti minəl hicrə və mutəətin nisə ey və hazru mutəətin nisə fiyhə eydə arradiyyə ey fəsidə min radu rədəətən fəsədə fəhvə rədi. Deyir ki, əsasən burada sözləri şərh edir şeyx, deyir ki, demək, qadağan olunub nə? Yəni, ev uzunqulaqlarının əti bu ildə, yəni hicrətin 7-ci ilində. Həmçinin qadınların mutəsi, qadınların siğəsi də bu ildə qadağan olunub və burada müəllif bu siğəyə radiyə deyir. Radiyə, radiyənin də mənası odur ki, fasid, yəni fəsadlı, pis. Radu'ə, radəətən sözündən götürülüb, mənası da fəsad deməkdir. Və kənə zəlikə yəvmə xeybar və bu, yəni uzunqulaq əti və qadınların müvəqqəti nikahının haram olması Xeybər günü olmuşdu. Fəqəd varada fi zəlikə əhədisu منها ما في الصحيحين عن علي بن أبي طالب رضي الله عنه أن النبي صلى الله عليه وسلم نهى عن نكاح المتعة يوم خيبر وعن لحوم الحمر الأهلية və necə ki bu barədə hədislər var, onlardan biri Səhihəyində keçən Əli ibn Əbi Talibin hədisidir ki, o belə demişdi, Peyğəmbər sallallahu aleyhi və səlləm Xeybər günü müvəqqəti nikahdan, mutə nikahından çəkindirdi, qadağan etdi və həmçinin ev uzunqulaqlarının ətindən çəkindirdi, yəni qadağan etdi. Növbəti beyt 75-ci Sümmə alə ummi həbibətin aqad və məhrəhə anhun necəşiyyü nəqad. Deyir, sonra ummu həbibə ilə nikah bağladı və onun mehrini Necaşi ödədi. Sümmə alə ummi həbibətin ramlət Ramla bintu Əbi Sufyan radiyallahu anha
عقد صلوات الله وسلامه عليه، ومهرها عنه النجاشي نقد، أي أن النجاشي هو الذي دفع مهرها عن النبي صلى الله عليه وسلم. Yəni bu ildə Ümmü Həbibə ilə evlənir. Ümmü Həbibə də kimdir? Ramla bintu Əbi Sufyan. Adı belədir. Və bilirsiniz ki, Muaviyə İbn Əbi Sufyanın bacısıdır. Ona görə də Muaviyəyə müsəlmanlar, demək, müsəlmanların dayısı adını veriblər. Çünki əgər Ümmü Həbibə Ramla möminlərin anasıdırsa, onun qardaşı da möminlərin dayısıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm onunla bu ildə evlənir və onun mehrini Peyğəmbər sallallahu əleyhi və səlləmin əvəzinə Nəcaşi ödəyir. İndi bu barədə gələcək. Qal ibnül Qeyyim rahimahullah fi zədil məad thumma təzəvvəcə ümmə həbibətə və ismuhə Ramlatu bintu Əbi Sufyan صخر بن حرب القرشية الأموية وقيل اسمها هند تزوجها وهي ببلاد الحبشة مهاجرة وأصدقها عنه النجاشي 400 دينار وسيقت إليه من هناك ابن قيم رحمه الله زاد المعتد يركي sonra peygamber sallallahu aleyhi ve sellem Ummu Habibe ile evlenir ve onun adı Ramla bintu Ebu Sufyan'dı. Ebu Sufyan da adı Sahr bin Harb'dı. Əl-Qurəşiyyə Əl-Əməviyyə və başqaları da deyir ki, adı Ramla yox, Hind olub o mühəbibənin. Peyğəmbər sallallahu aleyhi və səlləm onunla yəni o mühəbibə hələ Həbəşistanda olanda evlənib, əqd bağlayıb, nikah bağlayıb və Həbəşistan kralı Nəcaşi demək, ona 400 dinar mehir verib və oradan ora gətirilib. Yəni, Ümmü Həbibə Nəcaşi onu belə deyək, belə çıxır ki, Nəcaşi onu ərə verib, yəni mehrini ödüyüb və oradan Peyğəmbər sallallahu aleyhi və səlləmə göndərib. Sonra 76-cı beyt وَسُمَّ فِي شَاتٍ بِهَا هَدِيَّةٍ ثُمَّ اصْطَفَى صَفِيَّةً صَفِيَّةً deyir ki, bu ildə hədiyyə olan, ona hədiyyə verilən qoyunda zəhərlənir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmə indi şərhi gələcək ki, yəni, hədiyyə kimi yemək verirlər, qoyun əti və ona zəhər qatırlar. Sonra isə Safiyyəni özünə seçilmiş seçir. Yəni, Safiyyə ilə evlənir. Və summən nəbiyyü salavatullahi və sələmü aleyhi fişətin vudu'əs-summu fiyhə bihə eyssənətəs-səbiətə minəl hicrəti ləmmə futihət Xeybər. Demək, 7-ci ildə, hicrətin 7-ci ilində Xeybər fəth olunanda Peyğəmbər sallallahu aleyhi və səlləm qoyunda, bir qoyunda, belə deyək, zəhərlənir, zəhərləndirilir. Yəni, ona zəhər verilir qoyun ətində. Hədiyyə ey əhdət həlin nəbi aleyhissalatü vəsələm, imraətun minəl yəhud və l-hədithu bidəlikə fi sahihəyni min hədithə Ənəs bin Məlik radiyallahu anhu və qeyrihi. Hədiyyə olunan qoyun, yəni bu qoyunu Peyğəmbərə sallallahu aleyhi və səlləm yəhudlərdən olan bir qadın hədiyə eləyir. Və bu hədis Buxarı və Müslimin səhihində keçir Ənəs bin Məlikdən və başqa səhabələrdən. Yəni, yəhudi qadın Peyğəmbər sallallahu aleyhi və səlləmi öldürmək niyyəti ilə ona zəhərlənmiş qoyun verir. Qoyuna zəhər qoyur və Peyğəmbərimizə sallallahu aleyhi və səlləm hədiyə eləyir. Thumma istafən nəbiyyü safiyyətən bint Huyey radiyallahu anha Safiyya linafsiha demək Safiyya linafsihi min sabaya Khaybar fa aslamat fa a'taqaha an-nabiy alayhi salatu vesselam ve tezawwajaha deyir ki sonra peyğəmbər sallallahu aleyhi ve sellem Safiyyəni özünə seçir. Safiyya bint Huyey atasının adı Huyeydi. Allah ondan Safiyyədən razı olsun.
özünə demək seçilmiş seçir. Yəni onu Xeybər əsrlərindən, yəni Safiya yahudilərin bir böyüklərinin qızı olur. Yəni şərəfli bir nəsildən olur onlarda və əsir düşür və Peyğəmbər sallallahu əleyhi və səlləm onu özü üçün seçir və yəni burada əslində Safiya hansısa bir başqa səhabinin payına düşür bölünəndə, lakin Peyğəmbər sallallahu əleyhi və səlləm onu təklif edirlər ki, bu şərəfli bir qadındır, bu yalnız sənə yaraşar və Peyğəmbər sallallahu əleyhi və səlləm onu alır və onunla evlənir və Safiya anamız, Allah ondan razı olsun, İslamı qəbul eləyir və Peyğəmbər sallallahu əleyhi və səlləm onu azad eləyir. Artıq qul olmur və ondan sonra onunla evlənir. وَالْحَدِيثُ بِذَٰلِكَ مُخَرَّجٌ فِي صَحِّحَيْنِ مِنْ حَدِيثِ أَنَسْ بِنْ مَالِكِ رَضِيَ اللّٰهُ عَنْهُ Və bu barədə hədisi Ənəs bin Məlik Səhihəyində rəvayət eləyir. 77-ci beyt ثُمَّ أَتَتْ وَمَنْ بَقِي مُهَاجِرَ وَعَقْدُ مَيْمُونَةَ كَانَ الْآخِرَةِ Deyir ki, sonra o və onunla bərabər mühacirlikdə qalanlar, yəni Həbeşistanda geri dönürlər, gəlirlər və Meymunə ilə nikah bağlamağı isə sonuncu olur. Summa atat ey Ummu Habibə radiyallahu anha və atə men baqiyə muhaciran fil Həbəşə və hum Cəfər ibn Əbi Talib və əshabuh və qad qala sallallahu əleyhi və səlləm li Cəfər mə ədri ənə bi qudumi Cəfərə əsər au bi fəthi Xeybər. Burada sonra o gəlir və onunla bərabər olan mühacirlər, yəni o deyəndə kimi nəzərdə tutur? Ummu Həbibəni. Allah ondan razı olsun. Yəni Ummu Həbibə Həbəşistandan gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləmə ərə gedir. Və onunla bərabər orada Həbəşistanda o vaxtdan qalan, yəni çünki bilirsiniz Həbəşistana 2 hicrət olmuşdu. O vaxtdan qalan səhabələr, onlar da kim olur? Cəfər ibn Əbi Talib, Peyğəmbər sallallahu əleyhi və səlləmin əmisi oğlu və onunla bərabər bir neçə müsəlman, onlar hamısı Həbəşistandan Mədinəyə geri dönürlər. Nə vaxt? Hicrətin 7-ci ilində. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Cəfərə deyir ki, mən deyir, bilmirəm ki, Cəfərin gəlişi ilə sevinim, daha çox sevinirəm, yoxsa Xeybərin fəth olunması ilə. Və sonra və aqdu Meymunətə bintil Hərisil Hilaliyyə radiyallahu anhə kənəl əxirə fələm yətəzəvvəc sallallahu aleyhi və sələm bədəhə. Demək, Meymunə bintul Həris əl-Hilaliyyə, Allah ona razı olsun, Peyğəmbər sallallahu aleyhi və səlləm sonuncu onunla evlənir. Ondan sonra heç bir qadınla Peyğəmbər sallallahu aleyhi və səlləm evlənmir. Demək, Peyğəmbər sallallahu aleyhi və səlləmin evləndiyi sonuncu qadın kimdir? Meymunə bintul Həris. Hicrətin 7-ci ilində. Qala ibnül qeyyim fizzəd, thumma təzəvvəcə sallallahu aleyhi və səlləm Meymunətə bintəl Hərisil Hiləliyyə və hiyə əxiru mən təzəvvəcəhə bi Məkkətə fi umrətil qada bəd ən həllə minhə alə sahih. İbn qeyyim Zədül Məddə deyir ki, sonra Peyğəmbər sallallahu aleyhi və səlləm Meymunə bintül Hərisil Hiləliyyə ilə evlənir və o Peyğəmbər sallallahu aleyhi və səlləm evləndiyi sonuncu qadın olur. Onunla, demək, Məkkədə qəza ümrəsi edəndə, yəni bu ümrədən, ehramdan, belə deyək, çıxdıqdan sonra onunla evlənir. Sonra növbəti 78-ci beyt Və qablu İslamu Əbi Hurayrah və bə'du umratul qada şəhirah Deyir, ondan əvvəl, yəni bu hədisədən əvvəl Əbu Hurayranın İslamı olur, yəni Əbu Hurayra İslam'a gəlir. Ondan sonra isə məşhur qəza ümrəsini eləyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Və qablu ey qablə zəlikə kənə İslamu Əbi Hurayra liənnə İslamı Əbi Hurayra radiyallahu anhu kənə Qubeylə Xeybər və cəə ilə Nəbiyyə aleyhissalatu vəssəlam fi Xeybərə və ləm yudrik əl-qəzvə. Və deyir ki, əvvəl, ondan əvvəl, yəni bu hadisədən əvvəl
Əbu Hüreyra İslamı qəbul edir. Çünki Əbu Hüreyranın İslamı qəbul etməsi Xeybərə yaxın, yəni Xeybərdən əvvəl, yəni belə çıxır ki, az bir vaxt əvvəl olur Xeybər döyüşündən, az vaxt əvvəl Əbu Hüreyra İslamı qəbul edir və Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlir Xeybərə, lakin döyüşə çata bilmir. Yəni artıq döyüş bitmiş olur. O Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına müsəlman kimi gələndə. وبعد اي وبعد غزوه خيبر كانت عمره القضاء الشهيره. Sonra Xeybər döyüşündən sonra məşhur ümrə qəzası olur. Qəza ümrəsi daha doğrusu olur. Fələm məracə sallallahu əleyhi və səlləmə ilə Mədinəti min Xeybər əqamə bihə ilə şəhri zilqadə fəxaracə fihi mu'təmiran umratəl qada əlləti qada qureyşən əleyhə fəsərə həttə bələğə Məkkə fəətəmərə və tafə bilbeyti və təxəllələ min umrati. Və deyir ki, demək, Peyğəmbər sallallahu əleyhi və səlləm Xeybərdən Mədinəyə dönür, döndüydə orada Zilqədə ayına qədər qalır, Mədinədə qalır və sonra isə qəza etmək üçün ümrəsini, çünki keçən il ümrədən onları qaytarmışdılar, düzdür, onlar bunu qəza etməlidirlər, qəza ümrəsi üçün nə edir, yola çıxır. Hansı ki, Qureyşlə bu barədə sövdələşmişdilər və yola çıxır, Məkkəyə gəlib çatır, sonra ümrə eləyir, Kəbəni tavaf eləyir və ümrəsindən, ehramından, yəni çıxır halala, yəni azad olur. Sonra 79-cu beytdə deyir ki, وَالرُّسْلə فِي الْمُحَرَّمِ الْمُحَرَّمِ اَرْسَلَهُمْ اِلَى الْمُلُوكِ فَعْلَمِ Deyir ki, sonra yəni haram aylardan olan Muharram ayında elçilər göndərir. Onları demək krallara, padşahlara Peyğəmbər sallallahu əleyhi və səlləm onları, yəni bəzi səhabələrini elçi, dəvətçi göndərir. Bunu bil. وَالرُّسْلə مِنَ الصَّحَابَةِ الْكِرَامِ رَضِيَ اللَّهُ عَنْهُمْ وَهُوَ مَفْعُولٌ وهو مفعول فعل محذوف تقديره أرسل في المحرم المحرم أي في شهر الله المحرم وهو من الشهور الأربعة الحرم أرسلهم عليه الصلاة والسلام لما رجع من الحديبية Peyğəmbər sallallahu aleyhi ve sellem Hudeybiyədən qayıtdıqdan sonra bəzi səhabələrini demək elçi olaraq bəzi krallara, padşahlara göndərir. Və bu da nə vaxt baş verir? Muharram ayında və Muharrama niyə görə fil Muharram il Muharram deyir? Yəni Muharram ayın adıdır, el Muharram. O birisi isə haram olduğunu bildirir. Yəni 4 haram aydan, bilirsiniz ki, 12 aydan 4-ü haram ayları adlandırıb Allah Taala Qurani-Kərimdə. Onlardan biri də Muharram ayıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm onları elçi göndərir. İlə el-muluki fə'ləmi, həyth-ü bə'əfə ədədən min əshəbihi, kullun minhum bi kitabin ilə məlikin min el-muluk. Fəbə'əfə Amr ibn Ümeyyət al-Damri ilə Nəcəşi və Dihyət al-Kəlbi ilə Qaysar, Məlik al-Rum və Abdallah ibn Hüzafət al-Səhmi ilə Kisra və Hatib ibn Əbi Bəltəə ilə Muqavqis və axərinə qayrəhum, radiyallahu anhum, əcməin. Və bir neçə sahabi olur onlar, Peyğəmbər sallallahu aleyhi ve səlləm hər birini yazı ilə bərabər, yəni Peyğəmbər sallallahu aleyhi ve səlləm yazı yazdırır öz adından filan padşaha, filan krala və müəyyən bir sahabəyə verib onu onun yanına göndərir ki, onun risaləsini, məktubunu həmən krala çatdırsın. Və burada misal üçün şeyx gətirir ki, Amr ibn Ümeyyə Damri adlı səhabini Nəcaşiyə elçi olaraq göndərir. Həmçinin Dihyəl Kəlbi adlı səhabini Qeysərə göndərir. Bu da Rumun kralı olur. Həmçinin Abdullah ibn Hüzəfəni Əs-Səhmini Kisraya göndərir. Yəni
Farsların kralına, başçısına, həmçinin Hatib ibn Əbi Bəltəni demək göndərir Muqavqisə, bu da İskəndəriyyənin sahibi olur, hökmdarı olur və həmçinin başqa səhabələr də başqa hökmdarlara elçi göndərir. Və sonra an Ənəs radiyallahu anhu ənnə nəbiyyəllahi sallallahu aleyhi və səlləmə kətəfə ilə Kisra və ilə Qaysar və ilə Nəcəşi və ilə kulli cəbbərin yədüuhum ilə Allahi Teala. Ənəs Allah ondan razı olsun. Səhih Müslimdə keçən hədisdə belə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Kisraya, Qaysərə, Nəcəşiyə və həmçinin hər bir cəbbar olan, yəni belə deyək də hökmdarlara Allaha dəvət etmək üçün yəni yazı yazır. Yəni on yazı yazır, elçilərlə onlara göndərir ki, onları Allahın dininə dəvət eləsin. 80-ci beytdə deyir müəllifimiz rahimehullah və uhdiyat mariyatul qibtiyyə fihi və fi səminətis səriyyə لمؤتةٍ سارت وفي الصيام فقد كان فتح البلد الحرام. Deyir ki, bu ildə, yəni 7-ci ildən gedir hələ də söhbət, bu ildə Məriyəl-Qıbdiyyə hədiyə olunur. Yəni Peyğəmbərimizə sallallahu aleyhi ve sellem hədiyə olunur. Sonra deyir ki, və 8-ci ildə mu'təyə Peyğəmbər sallallahu aleyhi ve sellem qoşun göndərir. Səriyyə göndərir. Səriyyə biz keçən dəfə keçmişdik ki, nədir? Qoşundur. Yəni özü getmir, qoşun göndərir. Və oruc vaxtı isə nə baş verir? Haram ölkə, haram şəhərin fəthi, yəni Məkkənin fəthi baş verir. Artıq hicrətin 8-ci ilində. Və uhdiyyət məriyyətül qıbtiyyə əhdəhə linnəbiyyə sallallahu aleyhi ve selləm əl-muqavqis məlikul İskəndəriyyə. Məriyyətül qıbtiyyə hədiyə olunur, yəni Peyğəmbərimizə sallallahu aleyhi ve selləm İskəndəriyyənin kralı Muqavqis onu hədiyə göndərir. Fihi eyfil muharrami minəs-sənətis səbiə. حين أتاه كتاب النبي صلى الله عليه وسلم فقال خيرا وقارب الأمر ولم يسلم وأهدى إلى النبي صلى الله عليه وسلم ماريا. Bu nə vaxt baş verir? Hicrətin 7-ci ilinin Muharram ayında baş verir. O zaman ki Peyğəmbər sallallahu aleyhi ve sellemin yazısı bu krala yetişir və az qalır ki İslamı qəbul eləsin, lakin qəbul etmir və Peyğəmbər sallallahu aleyhi ve sellem Peyğəmbərimizə sallallahu aleyhi ve sellem Məriyə adlı bir cariyə hədiyə eləyir və Məriyə də bilirsiniz ki kimin anasıdır? İbrahimin anası olur. Və fissənəti səminə əsriyyə limu'tətin sərat قال ابن كثير رحمه الله ولما كان في جمال الآخرة من سنة 8 بعث صلى الله عليه وسلم الأمراء مؤتة وهي قرية من أرض الشام. دمي هجرتين 8-ci ilində ابن كثير deyir ki جمال الآخرة ayında Peyğəmbər sallallahu aleyhi ve sellem öz əmirlərini Mu'təyə göndərir və Mu'tədə Şam torpağında bir kənd adıdır. Və bunu da niyə göndərir, qardaşlar? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem orada öz elçisini göndərmişdi. Başqa krallara olduğu kimi, hökmdarlara olduğu kimi o yerlərə də, Şamın o torpaqlarına da elçi göndərmişdi. Lakin oradakilər Allah Rasulunun sallallahu aleyhi ve sellem elçisini öldürmüşdülər. Və elçiləri öldürmək də o vaxtdan qadağan olunan pis bir əməl sayılırdı və kimsə elçisini öldürərsə ona müharibə elan etmiş kimi olurdu. Ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem yəni
bu hərəkətə görə onları cəzalandırmaq üçün nə edir? Özü getmir, özü çıxmır bu döyüşə, lakin qoşununun bir hissəsini ora göndərir. Və qəd əxbara aleyhi salatu və sələm əshabəhu bimə cara fi tilkə səriyyə kəmə cəə fi sahih Buxari ənə Ənəs bin Məlik radiyallahu anhu. Və Peyğəmbər sallallahu aleyhi və səlləm demək, bu qoşunda, yəni bu döyüşdə nə baş verirsə, özü orada olmaya-olmaya öz səhabələrinə bu barədə xəbər verir. Necə ki, bu səhih Buxarədə keçib, Ənəs bin Məlik rivayət edir ki, qala xatabə Rasulullahi sallallahu aleyhi və səlləm fəqal. Peyğəmbər sallallahu aleyhi və səlləm xütbə verdi və dedi, əxəzər rayətə Zeydun fəusibə, thumma əxəzəhə Cəğfarun fəusibə, thumma əxəzəhə Abdullah ibn Rəvahə fəusib. Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinədə xütbə verir və Şamda Mu'tədə baş verən döyüşü səhabələrə vəsf edir. Deyir ki, bayrağı Zeyd götürdü, Zeyd yəni İbn Hərisə və vuruldu, yaralandı, yəni şəhid oldu. Sonra, ondan sonra bayrağı Cəfər götürdü və o da şəhid olundu. Sonra isə Abdullah ibn Rəvahə götürdü və o da vuruldu, o da şəhid oldu. Və innə aynəyi lətəzrifən və ravi deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin gözləri yaşardı, yəni ağladı. Thumma axadəhə Xalid ibnul Valid min qeyri imratin fəfətəhə Allahu aleyh. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sonra isə təyin olunmadan, yəni əmir təyin olunmadan bayrağı Xalid ibnul Valid götürür və Allah onun əli ilə o yeri fəth eləyir. Və mə yəsurruni əv qalə mə yəsurruhum ənnəhum indənə. Və sonra da deyir ki, və onlara və mənə daha sevimli deyil ki, yəni sevindirici deyil ki və ya onlar üçün sevindirici deyil ki, bizim yanımıza gəlsinlər. Yəni bunun mənası nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem oradakı döyüşü vəsf eləyir dediyim kimi və deyir ki, birinci bayrağı Zeyd götürdü, şəhid oldu, sonra Cəfər götürdü, şəhid oldu, sonra Abdullah bin Rəvahə götürdü, şəhid oldu. Bu üç səhabini Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinədə əmir təyin eləmişdi qoşuna. Demişdi ki, birinci bayraq Zeyddə olur, yəni qoşunun əmiri Zeyd ibn Hərisə olur. Əgər o öldürülərsə, onda Cəfər. Əgər o da öldürülərsə, onda Abdullah bin Rəvahə. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin təyin etdiyi əmirlərin üçü də nə olur? Öldürülür, şəhid olunur. Aydındır. Və ondan sonra kimsə əmirliyi əlinə götürməlidir və müsəlmanlar Xalid ibn Valid-i əmir seçirlər. Və Xalid ibn Valid bu döyüşdə çox böyük qəhrəmanlıq edir. Yəni, çox yəni böyük qoşuna qarşı onlar çünki vuruşurlar və vəziyyətləri də çox ağır olur və qaçılmaz məğlubiyyətdən Xalid ibn Valid Allahın izni ilə onları xilas eləyir və onlar bu döyüşdən qalib kimi çıxırlar. Yəni, az itki ilə, lakin çox adam öldürərək o yerdən çıxıb qayıda bilirlər və bu da qələbə sayılır onlar üçün və ona görə də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, ölənlər barədə, şəhid olanlar barədə deyir ki, onlar istəməzlər ki, yəni geri dönsünlər. Yəni onlar elə yaxşı bir mükafatla mükafatlandırılıblar ki, elə sevinirlər ki, onları sevindirməz ki, gəlib bizim yanımıza yenidən dönsünlər. Aydındır. Ondan sonra və fi şəhri siyami min əs-sənəti səminəti lil-hicrə qəd kənə fəthül bələdil haram və hədəl fəthü zəkərəhullahu subhanahu və tə'alə fi məvadə minəl-Qur'ani minhə qavluhu لا يستوي منكم من أنفق من قبل الفتح وقاتل أولئك أعظم درجة من الذين أنفقوا من بعد وقاتلوا və sonda da deyir ki, hicrətin 8-ci ilinin oruc ayında, yəni Ramazan ayında nə baş verir? Haram ölkənin, haram şəhərinin fəthi, yəni Məkkənin fəthi baş verir. Və bu fəthi də Allah Subhanahu və Taala Qurani Kərimdə bir neçə yerdə zikr edir. Onlardan da biri Əl-Hədid surəsi 10-cu ayədir ki, Allah Taala buyurur ki, sizdən
fəthdən qabaq yəni malını Allah yolunda xərcləmiş kəslərlə və döyüşmüş kəslərlə o birsilər nədir? Eyni olmaz. Onlar, yəni fəthdən qabaq İslam'a gəlib döyüşmüş malını xərcləyənlər nədir? Fəthdən sonra döyüşən və malını Allah yolunda xərcləyənlərdən bir dərəcə üstündürlər. Yəni, yəni onların dərəcəsi daha böyüdür, daha üstündür. Yəni burada bildirir ki, Allah Taala yəni səhabələrin hamısını tərifləyir, lakin fəthdən qabaq iman etmiş, döyüşmüş və mallarını Allah yolunda xərcləmiş səhabələri o birlərdən daha üstün tutur. Aydındır? Və bununla da bugünkü dərsi yekunlaşdıraq. Vallahu əlem. Sallallahu əleyhi və səlləm əleyhinə Muhammed.